diqqət, özünə inanan, cəsarətli, intellektual, cəlbedici xarici görünüşünə, səlis danışıq qabiliyyətinə və istedadına inanan yaradıcı gənclər. Əgər siz xəyal televiziyasında aparıcı olmaq və özünüzü mükəmməl televiziyası görmək istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Milyonlarla insanın sevgisini qazanmaq və cəmiyyətdə populyar olmaq arzunuzu sadəcə biz reallaşdıra bilərik. Bu şansı qaçırmayın. Ətraflı məlumat üçün aşağıdakı telefon nömrələrinə zəng edin. Xəyal televiziyası sizin doğma kanalınız.